Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanla razılaşdırılmış sülh sazişinin mətninin nə vaxt açıqlanacağından danışıb. Redaktor az məlumat verir ki, Paşinyan ictimai televiziyada bildirib ki, sülh sazişinin mətni yalnız müqavilə imzalanandan sonra ictimaiyyətə açıqlanacaq. Biz bu sənədi Azərbaycanla ictimailəşdirmək imkanını müzakirə edirik, çünki biz onu imzalamağı təklif edirik. Biz onu imzalayan kimi ictimaiyyətə açıqlanacaq. Paşinyan erməni ictimaiyyətinə əmin edib ki, müqavilə faydalı sənəddir. Əgər indi həm Ermənistan, həm də Azərbaycan danışıqları razılaşdırılmış mətnə yekunlaşdırıbsa, deməli həm Ermənistan, həm də Azərbaycan bunu özləri üçün faydalı sənəd hesab edir. Paşinyan qeyd edib, biz bədbinlik şəraitində fəaliyyət göstəririk. Burada çoxları sülh gündəminin əldə edilə biləcəyinə inanmır. Ancaq biz çox mühüm nəticələr əldə etmişik. Birincisi, demarkasiya komissiyalarının birgə fəaliyyətinin tənzimlənməsi. Bu, Ermənistanla Azərbaycan arasında imzalanmış ilk hüquqi qüvvəyə malik sənəddir. Bundan əlavə, bizim sülh sazişinin razılaşdırılmış mətni var. Kiran Səskipara demarkasiyasından əvvəl də böyük pesimizm var idi. Demarkasiya baş tutub və biz bunu ictimaiyyətdən gizlətməyə çalışmırıq. Əksinə, mənim göstərişim və prosesin nəticələrini göstərmək üçün ora müxtəlif ictimai qrupların səfərləri təşkil edilir, deyə o qeyd edib.